Salam Əmlakaz Kanalının dəyərli izləyiciləri. Bu gün sizlərə Həzi Aslanov metrosoyunun düz yanında yerləşən, yeni tikilidə yerləşən 3 otağlı mənzili təqdim edirik. Mənzil 11-ci mərtəbədə yerləşir. Keçək mənzilin içərisini sizlərə təqdim edək. İndi isə keçək sizə evin içərisini göstərərək. Çox geniş mənzili, gördüyünüz kimi hal-hazırda mənzilin içərisindəyik. Geniş koridoru var. Koridorun sol tərəfində çox geniş, belə deyək, qonaq otağı var. Diqqətlə baxın. Qeyd etdim ki, bu mənzilin mətbəxi studio tiplidir və xüsusi zövqlə hazırlanıb. Otaq çox genişdir. Kəsək mətbəx hissəsini sizlərə göstərəm. Mətbəx hissəsində belə bir ara kəsmə ilə ə e, dizayn verilib və şə e, belə deyək, qatlarla ayrılıb. Mətbəx otaqdan. Bura isə mətbəxinin görüntüsüdür. Diqqətlə baxın. Mənzil 2 otaqdan 3 otağa uğurla düzəldilib. Ümumi sahəsi e, 105 kvadratmetrdir. Diqqətlə baxın. E, çox gözəl e, təmir işləri görülüb. Mənzil sahibinin bildirdiyinə görə mənzildə təmir işlərini, e, belə deyək, e, e, çox professional e, ustalar görüb. Bura isə hamam, tualet, e, koridor, mən e, sanitar qovşağı sizlərə təqdim edim. Qeyd etdim ki, sanitar qovşaq ayrı ayrılıqdadır. Bura diqqət edin. Burda isə hamamdır. Diqqətə baxım, hamamın çox genişdir. Burda isə kiçik bir, belə deyək, e, artıq əşyaların yığılması üçün gardırob var. E, Diqqətə baxın. Bax bura. Kiçik bir gardırobdur. Artıq evdə lazım olmayan əşyaları e, bura da yığa bilərsiniz. Koridorun digər baş hissəsində isə yataq otağı yerləşir. Bura isə yataq otağıdır. Gördüyünüz kimi çox geniş yataq otağı var. Çox gözəl e, dizayn olunub. Yataq otağından balkona çıxış var. Mən balkonu sizə göstərəcəyəm, amma ilk öncə əsas otağın digər tərəfdən görünüşünə baxaq. E, bura yataq otağının digər tərəfdən görünüşü. Bura isə e, demək deyək, eyvandır. Eyvan da kifayət qədər geniş ölçülərə malikdir. Bura isə e, eyvandan məhəllənin görüntüsüdür. 11-ci mərtəbədə yerləşir mənzil. Düz Həza Atasov metrosunun düz yaxınlığında bax barmağımla işarə edirəm. Metro bu hissədə yerləşir. İndi isə keçək e, digər uşaq otağını e, sizlərə göstərim. Bu isə uşaq otağıdır. 3 otağlı, geniş mənzildir. Hazır Aslanov metrosunun düz yaxınlığında. Qeyd edək ki, bu mənzilə bağlı fikirlərinizi videonun şərh bölməsində qeyd edin, kanalımıza abunə olun. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik.